Zelenski de Rusya'ya yaxınlığı ile seçilen ölkələrə ve liderlere karşı çok açık şekilde öz mövqeyini ortaya koyur. Bu barədə de müxtəlif xəbərlər biz təqdim elədik ve bu barədə ümumiyyətlə müzakirələrimiz oldu. Demirəm bu doğru yaxud yanlış addımdır. Xatırlayırsınızsa, Almanya Prezidenti Steinmeier'in Kiev'e gelmesine icazə verməmişdi. Hadisənin üstündən az vaxt keçməyib açığı, amma iki gündür məsələni yaman qabardılar. Bu dəfə Parlamentin Müdafiə Komitəsinin rəhbəri Strack Zimmermann çağırış eləyir. Deyir ki, rəsmi Kiev buna görə üzr istəməlidir. Siyasetçinin sözlərinə görə, Ukrayna Steinmeier'ə qarşı hərəkətlərinə görə üzr istəmirsə, Almanya kansleri Olaf Scholz'un səfərinə də ümid etməsin. O, Ukraynanın Berlin'deki səfiri Andrei Melnik'in Olaf Scholz'u Kiev'e getmək istəmədiyinə görə təhqir etməsini də pislədi. Bundan əvvəl də səfir Andrei Melnik Olaf Scholz'un Ukraynaya səfərdən imtina etməsini pisləyərək onu incimiş qaraciyər kalbasası adlandırmışdı. Siyasetçinin özünü uşaq kimi apardığını bildirmişdi. İndiki vəziyyətdə belə bir siyasi gərginliyə indi nə ehtiyac var? Necə deyirlər? Onsuz da ortalıq qarışıqdır. Belə gərginlik yaratmaq mənə görə lazım deyil.